artık hem Qırxız ve Sarı Baba ve bir sonra diğer ehemmiyyətli hakim müstəhliklerde Azerbaycan ordusu deməli öz mövqelerini möhkəmləndirir. Bundan sonra bu kimi əməliyyatları tez-tez görəcəyik. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı ehtiyatlı olan polkovnik hərbi ekspert Üzeyir Cəfərov deyib. Hərbi ekspert bu kontekstdə qardaş Türkiyənin atdığı addımlarla da paralellər aparıb. Artıq əməliyyat dayanıb, yəni biləsiniz ki, indi sizin də qeyd etdiyiniz kimi. Mən elə başa düşürəm ki, yəqin ki, biz də qardaş Türkiyədə olduğu kimi bu tip əməliyyatları zaman zaman həyata keçirəcəyik. Çünki bundan əvvəlki əməliyyatlar əgər başlamışdırsa, davamı gəlirdisə, amma Müdafiə Nazirliyinin, yəni mən bugün müraciətlər olunanda da, yəni Ermənistan mətbuatında bununla bağlı deməli, xeyli məlumatlar getdiyi bir dövrdə də dedim ki, gəlin Müdafiə Nazirliyinin rəsmi məlumatını görürük və Azərbaycan ordusu da, yəni Müdafiə Nazirliyi də həmin o qisas əməliyyatı ilə bağlı bir qədər bundan əvvəl yəni geniş məlumat verdi və artıq həm Qırxız və Sarı Baba və bir sonra digər əhəmiyyətli hakim müstəhliklərdə Azərbaycan ordusu deməli öz mövqelərini möhkəmləndirir. Orada mühəndis istihkam işləri həyata keçirilir. O cümlədən deməli digər vacib, zəruri deməli işlər həyata keçirilir. Əslində qalsa sizin də bayağı qeyd etdiyiniz kimi, hörmətli Ruslan bəy, deməli qeyri-qanlı erməni silahlı dəstələri Kəlbəcər və Laçın rayonu ərazisində əhatə edən o dağ silsiləsində yerləşən 40 deməli bəziləri Qaqqız yazırdılar. Düzün desəm bu birinci Qarabağ savaşında da məlum idi. Yəni bu bizim o yüksəli uğrunda xeyli yiğidlərimiz, Allah şəhidlərimizə rəhmət eləsin, həyatını yetirib və onlar yəni ermənilər orada yeni döyüş mövqələrini qurmağa cəhd göstərirdilər və Azərbaycan komando qüvvələri və xüsusi təyinatlılar onların anadan əmdiyi südləri də burnundan gətirdilər və qisas cavab əməliyyatı nəticəsində həm 40-40 yüksəkliyi, həmçində Kiçik Qafqaz dağ silsiləsinin o Sarı Baba və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklər artıq Azərbaycan ordusunun nəzarətinə götürülür və bölmələrimiz də orada yeni mövqələrin möhkəmləndirilməsi və təminat yollarının çəkilməsi ilə məsuldur. Azərbaycan Müdafiə Nazirliyi artıq yəni öz xəbərdarlığını edib və əks cavab tədbirlərinin daha da sarsıldıcı və amansız olacağını qeyd edib. Və Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumatlardan da biri odur ki, qanunsuz erməni silahlı ünsürlərinin tərkisilah edilməsi yəni labüddür. Bu, Azərbaycan ordusu qarşısında qoyulan əsas vəzifələrdən biridir. İndi necə deyirlər, söz Ermənistan tərəfindədir.